Azərbaycan, Azərbaycan, ey qəhrəmanım, adım şanlı vətənim, səndən ötrü can verməyə cümlə hazırız, səndən ötrü can tökməyə cümlə qadiriz, üç rəngli bayrağınla məsud yaşar. Çox maraqlıdır ki, davam. Telefonu götür. Gel, götür. Tamam.
Qoy cibə götürərlər. Qoy cibə, tez qoy cibə. Qoyuram cibə, qardaş. Yaxşısan? Yaxşısan. Al, al, al. Bir dəqiqə, bir dəqiqə. Su, su. Tələmə, tələmə, məlim, tələmə. Yaxşısan. Azadlıq! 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 Milli şuraların adından hamıdan xahiş edirəm. Bircə xahişim var ki, təxribata həqiqətən uymayaq, sivil, normal, mübarizəmizi aparaq. Bu cür tulalara da cavab vermək lazım da deyil və buradan dağılışanda da qoy bunlara nümunə göstərək. Mübarizənin sivil yolundan aparılma nümunəsini. Sağ olun. Sağ olun. Qazı Milli Şuranın Kabinet Mərkəzinin üzvü Tofiq Yaqublu. Salam dostlar. İlk xırda qələbə münasibətlə sizi təbrik edirəm. İlham Əliyev, gözlərini aç, qulaqlarını aç, dinlə bizi. Sərbəst toplaşma azadlığı bizim hüququmuzdur. Bu dövləti yaradanda sən Moskvada kazinodaydın. Nə ixtiyarın var sən bizə imkan yaratmırsan? Matadroma özün get. Lökbatana özün get. Formula 1-i Lökbatanda keçir. Marafonu orada keçir. Nəyə görə bu şəhərdə keçirmək olmaz? Bu şəhərdə bizim haqqımız çatmırmı yaşamağa? Burada tədbir keçirməyə haqqımız çatmırmı? Necə olur ki, təxribatçılar rahatça bizim icazə aldığımız meydana gələ bilirlər? Ancaq o həqiqi Milli Şura üzvləri azad toplaşma hüququnu tələb eləmək istəyən insanlar bura gələ bilmirlər. Bunlar bir daha göstərdilər ki, görməmişlər. Baxın, bir saat bundan əvvəl şəhərin bu nahiyəsini sanki nüvə obyektini qoruyurlar kimi bütün polisi töküb bəndi bərəni bağlayıblar. Nə görməmişdi? Evdə pişməyib, deyir, qonşudan da gəlməyib. Həmin gündür. Bu bədbəxtlər bilmir ki, sərbəst toplaşma azadlığı nədir? Normal mədəni ölkələrdə piket keçirmək, gedib marketdən kola almaq kimi aslan bir məsuliyyəsi şeydir. Dəl olublar, özlərini itiriblər. Bu dəqiqə o təzə baş nazir seçiblər. Heç o da umurlarında deyil. Diqqətləri hamısı buradadır ki, görək nə deyəcəklər. Necə olur ki, İlham Əliyev sən buradan oğrayanda paçka-paçka, kisə-kisə oğruyursan, insanları bir-bir sayırsan, utanmırsın. Var olsun! Var olsun! Var olsun! Necə olur ki, necə olur ki, yapın mənasız tədbirlərinə məktəbləri, universitetləri, büdcə təşkilatlarını bağlayıb zorla gətirirsiniz. Öz ürəyinlə, əqidəsinlə buraya gəlmək istəyənlərin qarşısını alırsınız. Biri də məsuliyyətsiz orada deyər ki, yap, bax var idi, Lökbatanda tədbir keçib. Təhqir eləmən bizi. Kimdir ki, yap biz ondan nümunə götürək. Yap oğrular, saxtakarlar, simasızlar partiyasıdır. Biz onlardan nümunə götürə bilməliyik. Biz yapla 180 dərəcə fərqli düşüncədə əqidə istiqamətdə olan adamlarız. Bu bizim haqqımızdır. Ya verəcəksən, ya verəcəksən. Olmuyubdu. Dünyada heç bir diktator, avtoritar hakimiyyət xalqın qarşısında dura bilməyibdi. Xalq oyanır, qalxır. Görəcəksiniz. Biz artıq ayın 19-una müraciət elədik. Cəsarətin çatır vermə. Biz görərsiniz nə edəcək. Biz cəsarətimizi qoyacaq. Qanunsuz heç bir hərəkət yox. Bir halda ki, bu konstitusiyada bizim hüququmuz göstərilib, ondan istifadə edə bilərik. Əksinə, konstitusiyanın maddəsini, 49-cu maddəsi pozanda o öyünürsünüz ki, bu konstitusiyanın müəllifi kimdir? Onu söyürsünüz, onu təhqir edirsiniz, əməl eləmirsiniz. Bu şərəfsizliyə davam eləmən, qutarın, bəsdir. Ben gedib orada valdaylama, sen BMT'den danışıp cevap vermelisin. Gedib Putin'e yalvarırsan. Senin deden de Dragon Yanidiş Brejnev'de yalvara yalvara gitti. Sen işgalçının yanına sığınıpsan. Ama bakın Ermenistan'ın başnaziri BMT'nin en âli kürsüsünden mesele nokta koyduğunu diyor. Bu gedib Nida ile meşhurdu. Nida ile iş düzeleceğiydiyse de bu iller arasında ne koymurdu Nida'nı? Lazım gelsin, lazım gelsin. Utanın, ayıp olsun. Bir daha derin, eşidin ve bilin. Bu bizim hakkımızdır. Biz hele sizden o uğradığınız pulları da istemiriz. Ya, rehber saydığınız adamın tesdik elediği konstitüsyadan hükukumuzu talep ederiz. Vermir size, ağır olsun. Bir daha sübut edilirsiniz ki o adama hürmet göstermişsiniz. Bizden de artık nifret edilirsiniz. Azadlık! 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 Azadlık!
hakimiyyətinin bu 50 nəfərdən bu qorxusu, gör indi 50 min nəfərin qarşısında bunlar nə cür tab gətirəcəklər. Arxaya çəkilin, plakatda olanlar. Yuxarı qaldırın arxaya. Arxaya çəkilin də yuxarı. Söz verilir Milli Şuranın Koordinasiya Mərkəzi üzvü Vidadi Məhərəm, Vahid Məhərəmlik bəy. Hədəbəz məşələn qarşı. Biz bugün bura toplaşmaqda, bu hakimiyyətdən onu tələb edirik ki, bizim sərbəst toplaşmaq hüququmuz tanınsın. Uzun müddətdir, demək olar ki, 7 aydır. Milli Şura müraciət edib miting keçirmək haqqında, bizim miting keçirmək haqqında məktubumuza rədd cavabı verildi. Bunlar Konstitusiyanın 49-cu maddəsini pozurlar. Konstitusiyanın 49-cu maddəsində sərbəst toplaşmaq azadlığı təsbiq olunur. Ona görə də bizim tələbimiz tam hüququdur, əsaslıdır. Və biz tələbimizi axıra qədər davam etdirəcəyik və çalışıb sərbəst toplaşmaq haqqımızı, hüququmuzu bərpa edəcəyik. Azadlıq! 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 Bizim siyasi fəallar, 100-dən artıq siyasi məhbus var. Biz mitinglərdə həmin siyasi məhbusların azad olunmasını tələb edirdik və yenə tələb edəcəyik, yenə mitinglərin keçirilməsinə nail olacaq və həmin mitinglərdə bizim siyasi məhbuslara, 100-dən artıq siyasi məhbuslara azadlıq tələb edəcəyik. Azadlıq! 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 Biz mitinglərdə Qarabağın azad edilməsi haqqında qətnamə qəbul edəcəyik. Və mitinglərdə Qarabağın azad olunmasını tələb edəcəyik bu hakimiyyətdə. Azadlıq! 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 Bu hakimiyyət imkan vermir ki, yerlərdə fəallar toplaşsınlar. Öz problemlərini müzakirə etsinlər, qərarlar qəbul etsinlər, müxalifət partiyalarına azad toplaşmaq imkanı vermirlər, iclas keçirmək imkanı vermirlər. Biz onlara da azadlıq tələb edəcəyik. Azadlıq! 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 Biz bu ölkə vətəndaşlarını azad etmək istəyirik. İstəyirik ki, ölkədə haqq, ədalət bərpa olunsun. İstəyirik ki, şah qanun olmasın, qanun şah olsun. Ona görə də bu xalqımızı azad edəcəyik, buna əminik və azadlıq deyərək sözü indi Milli Şuranın üzvü Məmməd İbrahimə təqdim edəcəm. Amma əvvəlcə Tofiq bəyin media nümayəndələrinə bir elaniyəsi var. Xahiş edirəm onu dinləyin, sonra Məmməd İbrahim bəy. Bir məsələni də deyim, bir məsələni də deyim. Bax, sərbəst toplaşma azadlığını biz təmin olunmasını tələb edirik. Müsavat Partiyası qurulda keçirmək üçün Bakı Şəhər İcra Hakimiyyətinə müraciət eləmişdir. Götürüb onu bir dənə mərasim evinə icazə veriblər, icazə veriblər. Amma o güya ki, o mərasim evinin yiyəsi də bundan razı deyil. Bax, bu qədər düşükdülər. Bir partiyaya özünün qurultayını keçirməyə, icazə verməyə cəsarəti çatmayan hakimiyyətin Qarabağı azad eləmək iqtidarı olarmı? Biz buradan bu aksiya iştirakçıların adından tələb edirik ki, Müsavat Partiyasına öz qurultayını keçmək üçün normal şərait yarasın hakimiyyət.
tələb edirik. Buyurun məmləkət. Hər şey olar, hər şey olar. Salamlar hamınızı. Bugün bura yığılmış bir daha bizə sübut etdi ki, biz hakimiyyətin bizə bu qadağalarla razılaşmayacaq. Biz sərbəst toplaşma azadlığımızı axıra qədər dirənib alacağıq. 19 yanvar mitingi bir daha sübut etdi ki, hakimiyyətin zanına vəlvələ düşdü. Hakimiyyət nəinki bizə və xalqın bizə dəstəyini görüb xalqa da sərbəst toplaşmaq azadlığını boğmağa çalışdı. Ancaq bir daha bizim bura yığılmışlar minlərlə insanların bizə burada dəstəyi bir daha sübut edir ki, biz əlbəttə ki, bunlarla barışmayacağıq. Axıra qədər gedib hakimiyyətdən sərbəst toplaşmaq azadlığımızı yoluna qoyub, onlardan şəhərin mərkəzinə yaxın yerlərdə mitingə icazə alacaq. Biz mitinglərə icazəni ondan tələb edirik ki, xalqın bütün problemlərini mitinglərə səslənməyə, sərbəst toplaşma azadlığımızı bərpa edib və orada xalqın tələblərini səsləndirmək istəyirik. Xalqın tələbləri deməli, tibbi sığorta, pulsuz təhsil, pulsuz uşaq pulu və bu kimi azad məhkəmələr, bu kimi tələblərimizi mitinglərə səsləndirəcəyik. Biz bir daha bu insanların bu cürə bizə dəstəyi sübut etdi ki, xalq da bizlə bərabərdir və xalq da bu döşbatan kimi yerlərlə barışmayacaq və axıra qədər dirənib sərbəst toplaşmaq azadlığımızı bərpa edəcəyik. Və xəstəyən bağışlayın, ona görə də bu qədər, məndən bu qədər. Məhəmməd müəllim, xahiş etdim, biraz vaxt. Bu adınızı seçerim. Mirza Elimdar. Özünüzde oturun. Mirza Elimdar. Bağla kapını. Size göre yığılıblar böyle zaman. Sizden hepsinin arkamızda polis. Özümü.
Çıxardı burdan xanımı. Hamısını kənarlaşdırırlar. Arvadları döyürlər. İnsanlar da bunlar sence korkuyor. Bizden korkuyorlar. Bizden korkuyorlar. Korkuyorlar bizden. Korkuyorlar. Hiç mi korkuyorlar? Siz inanmıyorsunuz. Ben özümden fakir edeyim ki kişilerin bana gücü çatmadı. Ben özümden fakir edeyim. Kişilerin bana gücü çatmadığına göre fakir edeyim özümden. Bu nece kurdu ya bu kişi? Mənlə qorxursunuz, nədə durmuşam da burada. Həndə bombam yox, bir şeyim yox. Durmuşam da var. Gecəndə Qarabağda öz gücümüzü göstərin də bu cəmaata. Gecəndə Qarabağ alında. Canımız qutarsın. Daha biz də bunu gəlməliyik. Şəhərin mərkəzində. Nə edirik ki, durmuşuq da burada. Evlərindən çıxarıb döysünlər. Bənövşə oynayır. Dur da alalım. Bənövşə, bəndə düşər. Bənövşə. Çox sağ ol. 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 Çox sağ ol.